Akşamınız xeyir, hörmətli media nümayəndələri, bir daha hər birinizi salamlayıram. Müdafiə Nazirliyinin növbəti məlumatını diqqətinizə çatdırıram. Azərbaycan Respublikasının Silahlı Qüvvələri tərəfindən Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri uğurla davam etdirilir. Keçirilən tədbirlər zamanı Ermənistan Silahlı Qüvvələri birləşmələrinin 60-dan çox döyüş mövqeyi silahlı qüvvələrimizin nəzarətinə keçirilib. Eyni zamanda Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinə məxsus 20-yədək hərbi təyinatlı avtomobil, 40-dan çox artilleriya qurğusu, 30-dan çox 120 və 82 millimetrlik minatanlar, 2 ədəd zenit raket qurğusu, 6-dan çox Martira radioelektron mübarizə stansiyası və digər hərbi təyinatlı vasitələri zərərsizləşdirilib. Bəzi Ermənistan sosial media resurslarında güya bölmələrimiz tərəfindən mülki obyektlərin atəşə tutulması barədə yayılan məlumatlar təxribat və dezinformasiya xarakteri daşıyır. Burada məqsəd ordumuzun imicinə xələl gətirmək və beynəlxalq ictimaiyyətdə lokal antiterror tədbirləri haqqında yanlış fikir formalaşdırmaqdır. Müdafiə Nazirliyinin rəsmi internet saytı və sosial media hesablarında yaydığımız videolardan da aydın görünür ki, bölmələrimiz tərəfindən yalnız legitim hərbi hədəflər zərərsizləşdirilir. Azərbaycanın Qarabağ bölgəsində lokal xarakterli antiterror tədbirləri zamanı dəfələrlə müşahidə edilib ki, Azərbaycan Respublikasının silahlı qüvvələrinin bölmələrinin hədəfindən yaymaq məqsədi ilə Ermənistan silahlı qüvvələrinin birləşmələri müxtəlif təyinatlı zirehli döyüş texnikası və atəş vasitələrini yaşayış məntəqələrində yerləşdirib, eyni zamanda hərbi təyinatlı obyektlərə də mülki şəxsləri cəlb edirlər. Məlum olduğu kimi, arsenalımızda ən müasir tələblərə cavab verən yüksək dəqiqliyə malik silah və döyüş texnikası mövcuddur. Peşəkar hərbi qulluqçularımızın bu silahlardan istifadə etməklə hədəfə aldığı hərbi obyektlərin məhv edilməsi üzrə verilən tapşırıqlar bir çox hallarda məhz hərbi obyektdə mülki şəxslərin olması aşkar edildikdən sonra obyektin hədəfə alınması və zərərsizləşdirilməsi dayandırılıb. Qeyd olunan faktla bağlı video material, bir çox faktlarla bağlı bir video materialı sizin diqqətinizə təqdim etmək istəyirik. Buna görə də texniki heyətdən xahiş edəcək bizə köməkliyi göstərsin. Hazırda müşahidə etdiyiniz videoda artıq hədəfə alınmış və zərərsizləşdirilməsi bir an tələb edən hərbi obyekt, infrastruktur müşahidə edilir və artıq silah yaxınlaşdıqdan sonra, optik cihaz daha da yaxınlaşdıqdan sonra hərbi qulluqçularımız, peşəkar hərbi qulluqçularımız bu hərbi obyektin ətrafında mülki şəxslərin, mülki avtomobillərin və mülki şəxslərin olduğunu müşahidə edib, aşkar edib, bunu dərhal komandanlığa məruzə edib və hədəfə alınması, zərərsizləşdirilməsi tapşırığı dayandırılıb. Bu kimi hallar bir çox hallarda hərbi qulluqçularımız tərəfindən, ordu komandanlığı tərəfindən, silahlı qüvvələrin komandanlığı tərəfindən müşahidə edilib və bir çox hallarda da belə hallardan yayınıb. Bir daha bildirik ki, Ermənistan silahlı qüvvələrinin birləşmələrinin döyüş texnikasını yaşayış məntəqələrində və yaxud onların ətrafında yerləşdirməsinə baxmayaraq, yüksək dəqiqliklə həyata keçirilən atəş nəticəsində yalnız uzun müddətli atəş nöqtələri, döyüş texnikası və hərbi məqsədlər üçün istifadə edilən hərbi infrastruktur sıradan çıxarılır və zərərsizləşdirilir. Qeyd etdiyim faktlarla bağlı ictimaiyyətə mütəmadi olaraq videolar təqdim olunur və bundan sonra da təqdim olunacaq. Azərbaycanın Qarabağ İqtisadi rayonunda yerləşən Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinin üzvlərini bir daha silahı yerə qoyaraq təslim olmağa çağırır. Həmçinin ərazidə olan mülki şəxslərə qətiyyən bu silahlı birləşmələrə yaxın durmamağı və hər hansı yardım etməməyi tövsiyə edirik. Tövsiyə xarakterli bu bildirişlərimiz səs gücləndiricilər, digər texniki vasitələrlə
mütəmadi olaraq ərazidə çatdırılır. Diqqətiniz üçün təşəkkür edirəm.